Salam, səbahınız xeyir olsun, dəyərli izləyicilərimiz. ATV Səhərdə bizim qonaqlarımız var, hansı ki, elə onlar da elan olunmuş xəbərdarlıqla bağlı olaraq gücləndirilmiş iş rejimində çalışırdılar. Əslində, onlar hər zaman xidmətdədirlər və hər zaman da işlərinin başındadırlar. Böyük məmuniyyət hissi ilə qonaqlarımızı sizə dəvət etmək istəyirəm. Azəri Qaz İstehsalat Birliyinin mətbuat katibi İbrahim Məlim Kərbalayev. Xoş gəlmişsiniz, İbrahim Məlim. Və Dövlət Dəniz Agentliyinin mətbuat katibi Tural Müsevi. Tural, xoş gəlmişsiniz, təşəkkür edirik və bu gözəl çiçəklər üçün də sənə təşəkkür edirəm. Çox sağ ol, hər zaman diqqətlisən. Bəli, dünən gücləndirilmiş iş rejimində çalışdı hər iki qurum, digər qurumlarımız olduğu kimi və istəyirəm hər ikinizə də elə eyni sualla müraciət edim ki, hansı hallar qeydə alındı? Gücləndirilmiş tədbir deyəndə hansı əlavə tədbirləri nəzərdə tutmuşdunuz, nələr yaşandı və qarşısı necə alındı? İlk əvvəl mən onu qeyd edim ki, çox gözəl buyurdunuz. Gündəlik olaraq kassa təsərrüfatında işlər aparılır tərəfimizdən. Ötən iki gün ərzində və həmsinin bugün gücləndirilmiş iş rejimi tərəfimizdən davam etdirilir. Qeyd edim ki, bu günlər ərzində çağrı mərkəzinin iş fəaliyyətinin gücləndirilməsi, o cümlədən Azərqaz İstehsalat Birliyinin və o cümlədən regional qaz istismar idarələrinin, idarə etmə aparatının departamentlərdə, istismar departamentlərində məsul şəxslərdən ibarət növbətçilik təşkil olunub tərəfimizdən və həmçinin qaz təhsilatını dayandıracaq, yəni qaz təsərrüfatında qaz təhsilatını dayandıracaq hər hansı bir planlı işlərin görülməsi bu günlər ərzində həyata keçirilmir. Yalnız qəza halları istisna olmaqla. Mən qeyd edim ki, ötən günlərdə də çox böyük həcmdə olmasa da kiçik həcmli bəzi hadisələr qeydə alınıb tərəfimizdən və birliyin təmir tikinti idarəsinin qaz qəza xidməti tərəfindən dərhal müdaxilə olunaraq aradan qaldırılıb. Tam açıqlaması ilə desək ki, hansı qəzalar baş verib, deməli, ağac qırılmaları, yəni güclü külək nəticəsində ağac qırılmaları olub, xəttin üzərindən düşməsi, o cümlədən dirək qırılmaları, o cümlədən mən qeyd edim ki, bir Səbal rayonunda, bir Nəsimi rayonunda divar, yəni güclü külək nəticəsində divar uçması nəticəsində qaz xətlərimiz zədələnmişdir ki, bunlar da lokal xarakter daşıdı, dərhal tərəfimizdən müdaxilə olunaraq aradan qaldırıldı. Və zənglər daxil oldu deyirsiniz. Təxminən nə qədər müraciət sizə gəldi və ən çox şikayət nədən idi? Çağrı mərkəzi əvvəlki qaydada işlədi bizdə. Hətta mən deyərdim ki, ötən günlərdə nisbətdə bir o qədər də artım olmadı. Olmadı. Çünki Azərqaz İstehsalat Birliyi tərəfindən tələbat artdıqca təbii qazın verilişi də artır. Bilirik ki, bu günlərdə hava çox küləkli, soyuqlu keçdi. Bölgələrdə şaxtalı, qarlı hava müşahidə olundu. Ona görə də Azərqaz İstehsalat Birliyi tərəfindən qazın həcmi də artırıldı. Ötən günlərə nəzər salsaq, 3 milyon 700 min kubmetrdən artıq təbii qazın sərfiyyatında artım oldu. Yəni, bundan da sonra hava daha da artıq şaxtalı, qarlı keçəcək günlərdə artacaqsa, təbii qaz olan tələbat artacaqsa, tərəfimizdən təbii qazın verilişi də artırılacaq. Bəli, buna aidiyyatı qurumun rəsmisi ATV Səhərdən söz verir. Və Tural, Xəzərdə, dənizimizdə vəziyyət necə idi? Siz də təbii ki, hər zaman olduğu kimi. Çünki elə sözə baxmayan dənizdəki hava şəraiti hər an ola bilər. Yəni, xəbərdarlıqda isə təbii ki, xüsusi gücləndirilmiş iş rejimində çalışırdınız. Bir də sabahınız xeyirli olsun, hər kəsi salamlayıram və təbii ki, gecə axşamla bağlı məlumat istəyirsə verə bilərəm. Ümumiyyətlə, qeyd olunduğu kimi proqnozda da əsas etibarilə açıq dənizdə təhlükəli vəziyyətlə bağlı xəbərdarlıq daha çox edilirdi. Və qeyd eləmək istəyirəm ki, sizin də vurguladığınız kimi Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi, yəni mən deyərim digər strukturlar da elədi, bizdə də həmçinin adi iş qaydası idi. Yəni çünki dənizdə Azərbaycan ərazi sularında gəmilərin idarə edilməsi, çünki hər zaman havada dəyişkənlik olur, istənilən hava proqnozu nəzərə alınır falan. Yəni bu istiqamətdə hər zaman hazırsınız. Bəli, o qayda gedir. Çünki burada gəmilərin hərəkətinin təhlükəsizliyindən söhbət gedirsə, orada istənilən anda adi iş qaydası bu rejimdədir. Və şübhəsiz ki, bundan proqnoz əldə edilən andan etibarən tam gücləndirilmiş iş rejiminə keçirilmişdi. Və dünənlərim, belə deyək də, o müəyyən saatlarda lövbərdə artıq bizim açıq dənizdə gəmilərimiz yox idi, saxlanılmışdı. Çünki lövbərdə, lövbər sıxınacaqlarında gəmilər dayanmışdı. Növbə çəkmə ərazilərində növbə çəkən gəmilərimiz var idi. Amma təbii ki, mütəmadi nəzarətdə. Bəli, bəli, şübhəsiz ki, amma açıq dənizdə gəmi yox idi. Olsaydı belə, hərəkətə başlanan Azərbaycan ərazi sularına gəmi daxil olsaydı da belə, o son ana qədər, istər limana, istər ərazi suyunu tərk edinə qədər də onların idarə etməsində heç bir problem olmayacaqdı və olmadı da. Və tam səmimiyyətim və tam belə məsuliyyətimlə deyə bilərəm ki, havanın ən
yüksək sürəti olduğu, küləyin sürəti artdığı anda da belə, dalğanın hündürlüyü qalxdığı anda da belə dənizdə heç bir problem yaşanmadı. Çünki bəzi lövbər yerlərində mən tam bəzən bilirsiniz necə, tam hər yerdə 7 metr, 6 metr, 8 metr dalğa olmur. Çünki o sırf bəli, açıq dənizdə və müəyyən dərinliklər olan istiqamətdə idi. O da 7 metrə qədər oldu. Amma məsələn lövbərdə dayanan gəmilərdə biz televiziyalarda onu canlı əlaqə saxladılar. 3 metr, 4 metr, 5 metrə qədər dalğanın hündürlüyü var idi. Amma maksimal 7.5 metr. Bəli, bəli, olub. O da açıq dənizdə olub və sırf küləyin sürəti də bəli 38 metrə qədər artmışdı. Bəlkə də müəyyən rayonlarda, müəyyən istiqamətlərdə bir qədər artıq müşahidə oluna bilərdi. Amma hal-hazırda mən indi son məlumatı verə bilərəm sizə. Buyur. Milli mərkəzin verdiyi məlumatdır. Hal-hazırda dənizdə, açıq dənizdə belə, ən dərinlik istiqamətləri olan yerdə küləyin sürəti 25 metr saniyə sürətdir. Yəni heç bir problem yoxdur. Gəmlər hərəkət edir. Lövbərdə dayanan gəmlərimiz də var təbii ki. Onların limana yanalmasında və istiqamətlərində heç bir problem olmayacaq, yoxdur da. Və hal-hazırda da bir neçə gəmi var artıq. Xüsusilə də məlumat verilib ki, getdikcə də küləyin sürəti azalır. Bəli, bəli, getdikcə də gün ortadan sonra artıq bu məsələ tam öz normal halına gəlib çatacaq. Təşəkkür edirəm. Əslində sevindirici məqamdır belə hallara hər bir qurumun dövlətdə hazır olması. Biz söhbətimizi davam etdirəcəyik və sizin də sevərək dinlədiyiniz radiomuz 106.3 FM-ə bağlantıdan sonra Ragif, Aytən, sabahınız xeyir olsun. Sağ olun, sabahınız xeyir olsun. Əlbəttə ki, yaxşıyıq və əlbəttə çox aktual bir mövzudur. Bəli. Biz indi Tural, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hər iki qonağı salamlayırıq. Çox sağ olun. Və əlbəttə ki, qeyd eləmək lazımdır ki, Azərbaycanda yüzlərlə ailənin gözü məhz dənizdədir. Çünki həyat yoldaşları, kimsə övladını dənizdə işə bəli yola salıb, bəli, onlar orada öz dövlətinə, öz ölkəsinə xidmət eləyirlər. Və ümumiyyətlə, əvvəlcədən qabaqlayıcı tədbirləri müvafiq strukturlar tərəfindən peşəkarcasına görməsi hər bir ailədə övladların, həyat yoldaşların, anaların, qızların çox ürəyinin rahat olmasına və gecəni rahat yatmasına səbəb olur. Çünki mən özüm qardaşım da dənizdədir və mən biləm nə boyda həyəcanı onun ailəsi və üç balası yaşadı. Amma bugün hamısı çox güləriz, səhər dedilər ki, hər şey yaxşıdır. Artıq işə çıxırlar, sovunub odur ki, çox gözəl bir mövzudur. Təşəkkür edirik. Və sizdə hansı mövzular var? Periodu, bəli, yəni gözlədiyimizdə. Adladıq hamımız birlikdə. Yaxşı keçirdik. Bizdə də mövzular var. Bugün yanvar ayının 18-idir. Ona görə biz əvvəl salam rubrikasında, yəni 20 yanvar bazar gününə təsadüf edəcəyik. Və biz bugün elə dedik ki, həftənin sonuncu iş günü, deməli 1990-cı il 24 yanvar tarixində bizim mərhum yazışımızın elə 20 yanvar hadisələri ilə əlaqədar bir çıxışı olmuşdu. Bax, həmin çıxışı birazdan mən əvvəl asalam rubrikasında səsləndirəcəm. Bizim intervyumuz da var, bilirsiniz. Bugün virtual qonağımız, belə deyək, Vahid Əzizdir. Bəli, onun belə poetik intervyusu var. Və Bakının sirləri, Avropalı səyyahlar hansı Bakı kəndlərinin adlarını əlbəttə buraya gələrkən görüb və qeyd ediblər və necə qeyd ediblər? Çünki bu həm də biraz etimoloji tərəfə aparacaq bizi. Bax, bu barədə birazdan danışacaq. Təşəkkür edirik. Bakını gözəl və maraqlı edən elə məqamlarından biri də məhz onun sirləridir. Bəli. Çox təşəkkür edirik. Bunun da açılmasında 106.3 FM bizə yardımcı olur. Çox sağ olun. Sevə-sevə tamaşaçılarımız sizi dinləyəcəklər. Təşəkkür edirik. Görüşmək ümidi ilə. Bəli. İbrahim müəllim, və istəyərdik bilək ki, bölgələrimizdə necə? Bizim rayonlarımızda, ucqar rayonlarımız var və orada hava şəraiti daha kəskindir. Hətta qar da yağır. Oradan necə? Vəziyyət necədir? Sizə hansısa müraciətlər daxil oldumu? Allaha şükür olsun ki, əsas qaz sızmadısı, partlayışdı. Belə hadisələr yaşanmadı. Qeyd edim ki, artıq bu günlər ərzində deyil, qış fəsli daxil olandan elə bölgələrimiz var ki, orada intensiv hava şəraiti müşahidə olunur, yəni güclü şaxtalar da olur, qarda yağır. Ümumiyyətlə, Azərqaz İstehsalat Birliyi tərəfindən payız qış mövsümünə hazırlıq başlayanda bütün bunlar nəzərə alınır. Yəni, bilirsiniz ki, bölgələrdə əksəriyyətində yeni qazlaşma aparılıb, yaşayış məntəqələri qazlaşdırılıb və o cümlədən yeni qaz xətləri mövcuddur ki, hər hansı bir problemin yaşanması müşahidə olunmur. Ona görə də verilən qazın sabit rejimində saxlanması, o cümlədən xətlərə mütəmadi olaraq baxış keçirilməsi, qaz xətti üzərində qurulan avadanlıqlar, sirtmələr vasitəsilə, qaz tənzimləyici qurğular vasitəsilə tənzimləmə işləri aparılması Azərqaz İstehsalat Birliyinin gündəlik məsələlərindən biridir və əməkdaşlarımız bu işi layiqincə yerinə yetirərək, yəni həm bölgələrdə, həm də bütün ölkə üzrə, yəni Bakı, Bakı ətrafı kənd və qəsəbələrdə işlər həyata keçirilir və istehlakçılar
yollarımız dayanıqlı, təhlükəsiz, fasiləsiz təbii qazdan təmin olunurlar. Nə gözəl. Əslində biz az sonra sizə görüləcək 2019-cu il üçün nəzərdə tutulan planlarınız haqqında da sual verəcəyik. Amma istəyirəm indi Tural müəlliməyə müraciət edim. Tural, adətən Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə siz sıx əməkdaşlıq edirsiniz. Yəni bunu sizin həm də işiniz tələb edir. Bəli. Amma həm öz işinizə dərindən bələd olduğunuz üçün, həm də bizim peşədən, yəni dərindən məlumatınız olduğunuz üçün sizə bu sualı ünvanlamaq istəyirəm. Bu xəbərdarlığın mahiyyətindən danışaq, əhəmiyyətindən danışaq. Bəli. Xəbərdarlığın əhəmiyyəti böyükdür. Ekologiya Nazirliyinin verdiyi məlumat, biz qeyd elədiyiniz kimi biz mütəmadi əlaqədəyik. Çünki Xəzər dənizinlə idarə etmədə burada hava proqnozu vacib əhəmiyyət kəsb edir. Çünki gəmi sahibləri, gəmi liman nəzarət müfəttişləridir, liman kapitanlarıdır, dərhal məlumatlandırılır bu proqnozla əlaqədar olaraq. Bəli, mən xüsusi olaraq da bir məqamı vurğulamaq istəyirəm ki, biz nəinki məlumat alanda və yaxud da digər Dövlət Dəniz Agentliyinin rəhbərliyi peşəkarlardır, yəni peşəkar dənizçilərdir və Milli Mərkəzin mütəxəssisləri ilə fasiləsiz əlaqədə olaraq, kontakta olaraq, daim onların yerində müşahidə eləyərək bu proseslərin gedişatında gəmilərin hərəkətinin təhlükəsi təmin edilməsi istiqamətində peşəkarlar tərəfindən idarə olunması bugün heç bir problemin olmamasına gətirib çıxardı. Və bir də vurgulamaq istəyirəm ki, Xəzər dənizində çalışan dənizçilər həqiqətən o qədər peşəkar dənizçilərdir ki, onlar üçün hər zaman deyiblər ki, yaxşı dənizçi olmaq istəyirsənsə, belə bir deyim var, Mən. Sən gələk Xəzərdə üzəsən. Yəni, həqiqətən də bizim dənizçilər o qədər peşəkardır ki, bu qarşılaşan problemlər onlar üçün adi gəlirdi. Yəni, bəli, təbii ki, təhlükəli idi falan, amma onlar üçün adi idi. Amma dediyiniz məqama toxunaraq qeyd eləmək istəyirəm ki, həqiqətən də Ekologiya Nazirliyi tərəfindən zamanında verilən məlumat və bunun ictimailəşməsi bütün strukturların və eyni zamanda bütün qurumların daha da məsuliyyətlə işinə yanaşmasına gətirib çıxarır və bu Azərbaycan dövlətinin, Azərbaycan Cənab Prezident rəhbərliyi altında bütün vətəndaşlarına və əhalisinə qayğının və diqqətin göstəricisidir Bəli. Ki, təhlükəsizliyin Bəli. Təminatı üçündür. Uşaqdan böyüyə hər kəsə şamil edilir. Bəli, mən bilirəm, biz sizinlə söhbət elədik, burada bəzi insan yazılırlar, müxtəlif istiqamətə yəni, yönətmək fikirləri var. Yəni, mənim sualımın məqsədində də Bəli. O dururdu. Çünki bəzən bu məqamlardan istifadə edən insanlar olur. Hansı ki, təəssüflə, bəli, əhali arasında istər-istəməz çaşqınlıq yaradılar. Yəni, bu hər bir halda məhz sadə Azərbaycan vətəndaşının təhlükəsizliyinə təmin edən və xidmət edən bir xəbərdarlıq. Çünki zamanında edilən xəbərdarlıq, şübhəsiz ki, bütün qurumlar o xəbərdarlığı dərhal alır. İctimaiyyətdən qabaq təbii ki, strukturlara verilir Ekologiya Nazirliyi məlumatı. Məlumatı alıb hər kəs zaten çalışır. Bəli. Amma bugün, bəli, dərsin iki gün fasiləyə verilməsi heç kim sığortalaya bilməz. Bina nə qədər möhkəm olur olsun, eyvan üzərindəsə bir şey aşa bilər, külək onu yönəldə bilər uşaqların üzərinə. Görürsüz, təhlükəsizlik təminatı üçün bütün bu adımlar atıldı. Gördüyünüz kimi də o küləkdə dayanacaqlarda problem olmuşdu müxtəlif istiqamətlərdə. Bu həmin anlarda o insanlarımızın təhlükəsizliyinin təminatı üçündür və buna görə Ekologiya Nazirliyinə şübhəsiz ki, təşəkkür düşür. Fəsadlar göz qarşısındaydı. Dediyiniz kimi dayanacaqlar, hətta yük maşınlarının aşması, bəzi ağacların kökündən çıxması və buydu onun mahiyyəti ki, heç bir insan xəsarət almadı. Buna hədəflənmişdi və buna da nail olduq. Biz az sonra söhbətimizi davam etdirəcəyik, çünki sizin də gələcək aylar üçün nəzərdə tutulan planlarınız bizə maraqlıdır. Amma qısa bir fasilədən sonra sizi ekran qarşısında gözləyirik. Bəli, biz söhbətimizi davam etdiririk və Tural elə qaldığımız yerdən də davam edək. Dünən görüntülər verildi, hansı ki bu barədə də sən məlumat vermək istəyirsən tamaşaçılarımıza dənizdən dalğalı. Düzdür, biz ATV olaraq şərhsiz təqdim etdik, çünki istənilən yerdən tamaşaçılarımızı məlumatlandırmalıydıq. O görüntünü biz əldə edən kimi dərhal bizim mütəxəssislərimiz Milli Mərkəzdə biz bütün gəmilərlə əlaqə saxladıq. O bizim gəmi deyildi, yəni. Orada da belə bir problemli bir kadr da yox idi. Əslində gəmi küləkdə dənizdə yırğalanır. Bu normal bir haldır. Çünki külək varsa dənizdə olan gəmi yırğalanacaq. Doğrudur. Amma çox şükür ki, heç bir gəmidə qəza baş vermədi. Heç bir platformamızda qəza baş vermədi. Heç bir növbə çəkən gəmilərimiz, orada bilirsiniz, o qədər professional və peşəkarcasına bütün xidmət həyata keçirildi ki, lövbərdə dayanan, zamanında gəmilərin sığınacaqlara ötürülməsi, zamanında o ən pik nöqtədə, ən gərgin anlarda dənizdə gəmilərin olmaması, bunların hamısının təminatı. Amma yüksək dalğada gəmi yırğalana bilər. Yəni, bunu Təbii yayıb aldı. İnsanları da, biz dərhal məlumat əldə edən kimi şübhəsiz ki, biz onda maraqlandıq, bizim əlaqə saxladı, biz bütün gəmiləri görürük axı, onların əlaqə tanıyır, hər birisini izləyə bilir.
bilirik. Və cavab da aldıq ki, xeyr, o bizim ərazi sularında deyil və ümumiyyətlə bizdə olmuyor. Az əvvəl də vurguladığınız kimi, yəni hər istiqamətdə də fərqli görüntülər də əldə olunabilir. Bir görüntü də yayılmışdı. O görüntünü mən şəxsən özüm sosial şəbəkədə bir neçə ay öncə izləmişdim. Onu yenidən bugün üçün onu istiqamə. Yəni, yanlış yaratmaq fikir və ehtiyacı yox. Çünki strukturlar da çox şükür. Saniyə bəsən, mən deyərdim, an, bütün mətbuatdan açıq idi hər kəs. Məlumat da verilir, heç bir problem də yox idi. Tamaşaçılarımı hər zaman, tamaşaçılarımızı məhz rəsmi məlumatlara inanmağa və buyurun, ATV Səhər hər gün səhər saatlarında sizin xidmətinizdə olur və baş verənləri anban operativ sizə çatdırır. Bu idi əslində dünən çəkilmiş və dənizdə yaşanan dalğa. Yəni görürsüz dalğa var, gəmi yırğalanır. Bu normal bir haldır. Yəni burada bəli, yəni orada bir qəza hiss olunmur. Fikir versiniz, gəminin bu dalğa külək olanda və şübhəsiz bu dənizçilər üçün inandırım sizi ki, bizim dənizçilər görüntüyə baxır və burada təcrübəli heç nə görmədi. Çünki nə dalğalar görür. Bəli, şübhəsiz elədir. Xəzərdə bizim gəmiçilərimiz hansı dalğalarla mübarizə aparıblar? Tək ki hər zaman bax beləcə bütün tədbirlər görülsün və yenə deyirik, insan itkisi olmasın. Ən əsas olan buydu, təhlükəsiz məqam olsun. Və yenidən sizə tuturam İbrahim müəllim. İşiniz çoxdur. İl ərzində insanları fasiləsiz olaraq qazla təmin etmək kimi məsuliyyətli və şərəfli bir işlə məşğul olursunuz. 2019-cu ilə İstehsalat Birliyinin planları nədir? Qeyd edim ki, ölkə başçısı Cənab İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Azərbaycan Respublikası regionların sosial-iqtisadi inkişafı dövlət proqramının uyğun işlər Azərqa İstehsalat Birliyi tərəfindən ötən il çox uğurlu həyata keçirildi. Qeyd edim ki, 150 yaşayış məntəqəsi ötən il ərzində qazlaşdırılaraq təbii qazla təmin olundu. Həmçinin qeyd edim ki, Ağdam, Ağcabədi, Sabirabad rayonları üzrə məcburi köçkünlərin məskunlaşdığı 4 yaşayış məntəqəsi də qazlaşdırılaraq təbii qazla təmin olundu. Həmçinin həmin dövr ərzində Gədəbəy rayonunda məhz Ermənistanla sərhəddə yerləşən yaşayış məntəqələrinin qazlaşması, bilirsiniz, Işınıq bölgəsi 26 yaşayış məntəqəsindən ibarətdir. 19 yaşayış məntəqəsinin, o 26 yaşayış məntəqəsindən qazlaşan yaşayış məntəqələri var idi. 19 yaşayış məntəqəsi məhz ötən il ərzində qazlaşdırılıb təbii qazla təmin olundu. 2019-cu ildə də planlar böyükdür. Yaşayış məntəqələrinin genişlənən hissəsinin, yəni regionlar üzrə, bölgələr üzrə yaşayış məntəqələrinin, qazlaşdırılan yaşayış məntəqələrinin genişlənən hissəsinin, artan yaşayış massivlərinin qazlaşması nəzərdə tutulur, o cümlədən qazlaşmayan yaşayış məntəqələrinin. Həmçinin hal-hazırda işlərə başlanılıb 2019-cu ilin əvvəlindən İsmaili rayonunun Qalacıq kəndində və həmçinin Gədəbəy rayonunda 6 yaşayış məntəqəsinin qazlaşma işləri hal-hazırda davam etdirilir və növbəti günlərdə də, növbəti aylarda da digər yaşayış məntəqələrinin qazlaşma işlərinə başlanılacaq. Bəli, təbii qazdan tam dayanıqlı, təhlükəsiz, fasiləsiz təmin olunmasından ibarətdir. Çox təşəkkür edirik və tamaşaçılarımızın diqqətinə bir daha çatdıraq ki, biz qısa bir zaman sonra, yəni verilişimizin sonuna yaxınlaşırıq. Sonda mütləq ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə ezam etdiyimiz bizim xüsusi müxbirimizlə əlaqə saxlayacaq və bir daha hal-hazırda hava şəraiti ilə bağlı və təbii ki, gün ərzində havanın necə olacağı ilə bağlı məlumat alacaq. Az sonra çox qısa bir zaman qalıb verilişimizin sonuna. Çünki mən istəyirəm ki, həm də Tural müəllimə soruşum ki, sizin 2019-cu ilə planlarınız, çünki ötən il studiyamızın qonağıydınız və yetərincə iş görülmüşdü və onlar zəmin yaradırdı ki, bu ildə də həmin işlərin və uğurların ardı gəlsin. Şübhəsiz ki, bu planlar var və bu istiqamətdə də addımlar atılır və mən xüsusi bir məsələni qeyd etmək istəyirəm ki, bugün Dövlət Dəniz Agentliyinin, hansı ki bu proseslərdə daim olaraq mərkəzdən yayımladıq, materiallar verdiyi və oranın adı da çox hallandı. Mən qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin həmən milli mərkəzi ki var, o milli mərkəz Möhtərəm Cənab Prezidentin təkidi və qətiyyəti sayəsində Xəzəryanı ölkələr içərisində ilk dəfə Azərbaycanda yaradılıb və yeganə olaraq və demək istəyirəm, ən yüksək peyk, navigasiya, rabitə avadanlıqlarına təchiz olunubdur. Nədir? Nə qədər maraq var, öyrənmək istəyirəm. Və mən demək istəyirəm ki, bəli, bizim milli mərkəz, Dövlət Dəniz Agentliyinin milli mərkəzi, məhz Cənab Prezidentin təkidi ilə ən son avadanlıqlar, Azərbaycan sahil boyu ərazilərində olan rabitə avadanlıq stansiyalarımız var ki, bir qəza baş vermədən hamısı çalışıbdır. O stansiyalar ki, quraşdırılıb, peyk avadanlıqlarımız ki var, biz bugün
Gürcüstan Respublikasının xarici sularda üzən gəmilərini nəzarət edib məlumat veririk. Biz eyni zamanda qonşu Xəzəryanı dövlətlərlə hal-hazırda ünsiyyətimiz, müqavilələrimiz, danışıqlarımız da var. Biz onların gəmilərinin belə üzməsində, onların nəzarət edilməsi, izlənilməsində onlara kömək edirik. Və eyni zamanda bizim milli mərkəz, dövlətdən zəngədiyi milli mərkəz, Azərbaycan ərazi sularında üzən, istər Azərbaycan, istər xarici bayraq altında üzən gəmilərin izlənilməsini və təhlükəsiz hərəkətin təhlükəsini təmin edir. Nə gözəl. Bütün bunlar da gətirib nədən irəli gəlir? Bu milli mərkəzin yaradılması da Beynəlxalq Dəniz Təşkilatının dənizli insan həyatı mühafizəsinə dair konvensiyanın tələblərinə uyğun həyata keçirilir və bizim məqsədimiz bu beynəlxalq münasibətlərin, beynəlxalq əlaqələrin gücləndirilməsi və kadr potensialının artırılması ilə bağlıdır. Çox təşəkkürlər və söz verdiyimiz kimi biz bağlantımızı həyata keçiririk. Birbaşa bağlantıda Maya olmalıdır. Maya, bir daha sabahın xeyir olsun. Səndən hal-hazıra olan hava haqqında məlumatı və bugün üçün olan məlumatı istəyirik. Buyur. Bir daha sabahınız xeyir olsun. Bəli, biz artıq Milli Hidrometeorologiya Xidmətindəyik. Bildiyiniz kimi təhlükəli hava şəraiti ilə bağlı dünən və bugün bütün təhsil müəssisələrində təlim-tərbiyə prosesi tamamilə dayandırılıb və hava və dəniz nəqliyyatı vasitəsilə təxminən 2500 neftçinin sahilə çıxarılması tədbirləri görülüb və bizim aldığımız ən son məlumata görə bugün günorta saatlarından başlayaraq sabaha doğru külək yavaşlayacaq, səngiyəcək və sabah ölkə ərazisində mülayim və mülayim hava şəraiti hökm sürəcək və yağış olmayacaq, yağış gözlənilmir. Burada işlər gərgin olduğu üçün, Gülşad xanımın, Asif müəllimin işləri gərgin olduğu üçün və qərargahda bu hava ilə bağlı işlər gərgin olduğu üçün bizə məlumatı özləri çatdıra bilmədi və onların vasitəsilə mən sizə çatdırıram bu məlumatları. Yəqin ki, artıq əhalidə bir hava ilə bağlı müəyyən bir məlumatlar yarada bildik və ehtiyat tədbirlərini mütləq görsünlər. Əsas odur ki, özlərindən müğayət olsunlar. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Sağ ol Maya. Çox sağ ol. Və əziz tamaşaçılarımız, sizə də bizimlə birlikdə 2 saat olduğunuz üçün təşəkkür edirik. Xüsusi təşəkkürüm də qonaqlarımızadır. İbrahim müəllim, təşəkkür edirik. Qazımız həmişə yanar olsun. Tural, çox sağ ol. Yolumuz həmişə açıq olsun. Və sağollaşmamışdan öncə dəyərli izləyicilərimiz, sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bilirsiniz ki, biz həftə içi 5 gün saat 7:45-dən 9:45-ə qədər sizin xidmətinizdə oluruq və sizə lazım ola biləcək bütün məlumatları operativ şəkildə çatdırırıq. Bunun üçün ekranlarınızda oluruq. Amma burada bir haşiyə çıxmaq istəyirəm ki, hər birimiz yaxşı bilirik ki, qarşıda bizim Ümumilli Hüzün günümüz gəlir. 29 ili olacaq və biz təbii ki, ATV kanalı olaraq bugün də hər birimiz iş başında olacaq. Bizim həm hüzün, həm də ki, qürur günümüzü birlikdə keçirəcək və 29 ilə yenidən birlikdə geri dönəcək yaşananları sizinlə birlikdə elə bizim studiyadan şahidi olacaq və qonaqlarımız olacaq. Bir sözlə, ATV Səhər bazar günü saat 9-dan 12-yə kimi xüsusi buraxılışı ilə sizin xidmətinizdə olacaq. Görüşmək ümidi ilə sağ olun, salamat qalın. Sabahın xeyir Azərbaycan.